Beyləqanda ötən gün su kanalında batan 9 yaşlı uşağın meydi tapılıb. Hazırda biz Baş Mil kanalının Yeni Mil qəsəbəsindən keçən hissəsindəyik. Bugün meydi tapılan Əhməd İbrahimovun doğmalarının sözlərinə görə, o, bax bu, gördüyünüz bu ərazidən suya düşüb batması ehtimal olunur. Uşaq 18-ci günü günorta bizdən bir yerdə oldu. Həməşə düşüb oynadığı yerdə qapının həyətin qırağıdır. O həyətində biraz baş tərəfindən böyük kanal axır. Dedilər ki, uşaq o zonaya gedibdir, o tərəflərə gedibdir. Vaxtət bir tədbir görürsün. Böyük adamın özü belə gündüz vaxtı gedəndə az qala düşüb suya. Bu uşaq evdən çıxıb gəlib o çəkdiyiniz yerdə oturub. Orada bir yarım saat kimi oturub, ondan sonra axşam 8-də işləmiş, uşaq gəlib bu kanalın üstünə. Bura gələndən sonra uşaq yoxa çıxıb. Ondan sonra da başladıq uşağı 2 gündə axtarırıq. Sağ olsun, rayon polis şöbəsi, fövqəladələr sağ olsunlar. Yəni, hamısı gecə gündüz yatmadılar, hamısı axtardılar, yəni tapdılar. O territoriyada pəstələrdi, bir dənə də uşaq orada qarmaqla balıq tutur, onun da sinif yoldaşıdır. O uşağı da, mən də gecə ilə polisi göndərdim həmin onun evinə, birinci uşağı çıxartmamışdılar. Təzdən səhərə yaxın saat 4-də bir də gedibdi polislər, çıxardıbdılar. Uşaqdan soruşublar ki, sənin yanında uşaq var idi. O necə oldu? Birinci deyib bilmirəm. Sonra şəkilini göstərdilər ki, bunu tanıyırsan, deyib yox. Sonra deyib ki, hə, gəlmişdi, getdi dükana. Dükanın da kamerasına, zadında hər bir yerinə də baxılır, heç nə də yoxdur. Cənazəsini də götürəndə o uşağın alın hissəsi ilə bu hissəsi sivirli, dəyib də yaralı vəziyyətdə, burası da göy vəziyyətdə tapıldı. Orada da böyük durba var, suya düşmək üçün. Birinci durbanın üstünə düşürsən, sonra suya düşürsən. 9 yaşlı Əhmədin meydi batdığı yerdən təxminən 15 kilometr uzaqlıqda Beyləqan rayonunun Allahyarlı kəndi ərazisində aşkar edilib. Meyit aidiyyatı üzrə təhvil verilib. Elgün Gəncimsoy, Ziya İsmailoğlu, Nuray Qədirli, APTV.